vi do vaše pesenne, sen pek için, gül için, yar fark etmez. Karabağ bizimkidir, kışkırır yok. Niye çömek gelen millet, el üzüp her yolda. Gecenin karanlığı, cümleler tek tek tut. Oh gezen yaldızaklar, millete divan tutur. Sen kömey olay Allah, dağlar karlı yollarda. Sen kömey olay Allah, bu zulümden kurtarar. Dudakların koyma, güldü bak. Gün aile bent var idi. Neşe dudakı şeker, söhbeti dert var idi. Neşe ince bir gözel, zülfü kemen var idi. Yoktu daha, nağıldı. İtti, battı, dağıldı. Mənim şirin qafiyem, mənim bütçem zalim. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Ağzından alam beni, bağışlanmaz, yılmaz günahlar yetsene. Göydə Allah'ını da var, Allah'lar yetsene. Xocalım, ay xocalım. Necə ki yeryüzü kancor xəbislər yaşar. Dumanlı beyinlərdə dumanlı hisslər yaşar. Necə ki bu şeytanlar, cinlər, iblislər yaşar. Gərək hər gün, hər saat yadılardan özəlim. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Quruyub cədən olmuş dodaqlara nə deyim? Qar içində buz olmuş ayaqlara nə deyim? Yaxın nə qocalım? Xocalım, ay xocalım, xocalım, ay xocalım. Suların pas gərək, dəmirdən deyim gərək, qisasa qisas gərək. Gərək səndən ötəri, qala yıxım, bür qalım. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Olmaq yaraşmaz bu gün ağıya aha. Yalvarmaq istəyirəm Peyğəmbər Allaha. Haqqımı qaytarmağa bir ömür də borc alır. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Döküldülər üstünə quduz kimi, aç kimi. Dağıtdılar, ışıqladılar yer kimi. Qırdılar ağac kimi. Dağıtdılar göllərə əsir, yalavac kimi. Sən qaldıranmazan başım üstə taç kimi. Tarixin yaddaşında çətin qaldırmı canım. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Yerməyin namərdini əcdahalar əlindən qurtarmamışdımı. Tanrının qurmancına döndərməmiş ordumu. Qoy gəlməsin ölümüm, qoy çatmasın əcəlim. Xocalım, ay xocalım, xocalım, ay xocalım. Bahar oldu yenə güllər, açıldı dəstəbə dəstə. Bahar oldu yenə güllər, açıldı dəstəbə dəstə. Xəzan oldu qışa yolu gəlib.
yaşlarına babamla öğrendi ki en önemli din önemli düşmelerimizdi. Onlar da onlara bakmıştı. İşgalarımızı, odalarımızı geldi eğitimler. Özel bir hiç, hamurdu. Onun düzenine de işin tuhafimize ne de 2016 yılının Novatepe müşteşiliğinin eve çekilmesi. Bir dolası bu fetti ki Azerbaycan'ın yüzlü ordusu var ve Azerbaycan ordusu her zaman göstermek istedim. Düşmanın ibretini
kadar şanssızdır ki rehberliğimiz imzacısını aldıktan sonra ben bu paltarı hele bu dakika ayaklarımın altında tatkalayacağım. Oh.
dedi ikide elekin. Özünüz bilirsiniz. Durun gider. Biz bu cavanlarla Qarabağı düşmən əlindən necə xilas edəcəyik? Ayda, sən toplu məşgərindən nə var edəcək? Beş şəkərdək, amma imam qarabaqsan. 15 gündür altından bir xəbər yoxdur. Nə bilsən vurur, bunun telefonlara cavab verir. Narahat olma bacı. Oğlun vətən keşiyindir, bizə əmanət. Ay qardaşımı da narahat olmayın. Oğlun sərhət bölgəsində xidmət edir. O məsullar da azıcı tez-tez bozur. Ona görə də çox narahatam. İnşallah siz deyim olar. Oğlun sağ salamat əsgəri xidmətini başa vurub evimizə dönər. İnşallah. Oh, papa is very beautiful city. Oh, yes, yes. Qarabağ şikəstəsi. Yaşayırıq o verdiyi çörəklə. Canımızdır, qanımızdır bu vətən. Silinməsi mümkün deyil ürəkdən, yer üzündən. Tanrımızdır bu vətən. Başda durar eşqə alqış deyəndə, vulkan olar düşmən ateş geyəndə, ordular yumruğunu düyəndə ən müqəddəs anımızdır bu vətən. Dərdli gizli, yanlar ona yanmadı. Fırtak salan anlamadı, qanmadı. Ara sıra əysələr dəstək.
sınmadı. Pozulmayan tarih yazdı bu vətən. Dünya bilir, mənəm, hamımızdır bu vətən. Dar günündə xilaskarı el olar, arzuları gölçələnib gün olar. Çeşmələri qovuşaraq sel olar, arpa çayı, kür, araqdır bu vətən. Çox olubdur qeyb olmuşum, itmişim. Bilə-bilə şəhidliyə getmişim. Olmasaydı rəyaqətli keçmişi sevilərək sayılmazdı bu vətən. Vətən məni yetişdirib, bu ellərə yolladı. Bu torpağa qurban deyib, Allaha ismarladı. Hoş oturma, çalış deydi, xidmət eylə vətənə. Südüm sənə halal olmaz, sən baş eysən düşmənə. Hoş oturma, çalış deydi, xidmət eylə vətənə. Südüm sənə halal olmaz, sən baş eysən düşmənə. Başirəli, hey! Başirəli! Thank you.